Ötən gün uzun müddətdən bəri gözlənilən sonun pərdə filminin qalası olub. Ekran işində bir çox tanınmış simalar rol alıb. Onlar arasında ən çox marağa səbəbi isə Molla obrazını canlandıran Anar Şükürov olub. Belə ki, söz gedən şəxs meyxanaçı Namiq Qaraçuxurlunun qardaşıdır. O, bundan əvvəl də bir neçə layihədə epizodik rollarda yer alıb. Qeyd edək ki, filmin prodüseri və rejissoru Emil Quliyevdir.